Salam, hər vaxtınız xeyir. Aktual veriliş efirdədir. Aktual verilişinin bugünkü qonağı Gənclərin Atlantik Müqaviləsi Assosiasiyasının rəhbəri, ictimai fəal Zaur Əkbərdir. Zaur bəy, xoş gəlmisiniz studiyamıza. Çox sağ olun. Zaur bəy, elə ilk bir maraqlı sualla başlamaq istəyirdim. Qallafın sorğusuna görə Azərbaycan xoşbəxt ölkələr siyahısında, yeni açıqlanan bu sorğu yeri gəlmişkən, 4-cü yerdədir. Siz necə, özünüzü xoşbəxt hesab edirsinizmi? Valla, biraz həqiqətən sizdən eşitdim bu xoşbəxt ölkələr siyahısında olmamı. Təki reallıqda belə olardı. Aydın məsələ, Kolumbiyada dünyada baronlar ölkəsi kimi tanınır. Yəni, əgər Kolumbiya siyahıda birinci yerdədirsə, Azərbaycanın dördüncü yerdə olmasına təəccübləmirəm sözün həqiqi mənasında. Amma real həyat olaraq, ola bilər şəxsi həyatda xoşbəxt ola bilərik ailəmizdə, amma cəmiyyət olaraq əlbəttə ki, xoşbəxt ola bilmirik. Ona görə ki, bizim arzularımız, istəklərimiz dövlətimizlə, cəmiyyətimizlə bağlı istədiyimiz kimi getmir. Və bu son 3 ildə baş verən proseslər, yəqin ki, biz bu məsələyə sonra qayıdacaq daha detallı şəkildə, onu deməyə əsas verir ki, və xüsusilə son devalvasiya, biz artıq bu il istədiyimiz qədər xoşbəxt ola bilməyəcəyik. Yəni, bizim ailə qayğılarımız da hətta o qədər çox ola biləcək ki, ola bilsin ki, yəni biz ailəmizin ehtiyaclarını, yəni tək biz yox, ümumiyyətlə Azərbaycan ailələri istədiyi kimi ödəyə bilməsinlər. Təbii ki, ailənin qayğıları, problemləri çoxanda xoşbəxtlik hissləri də azalır. Cəmiyyət olaraq dediniz ki, xoşbəxt deyilik. Yəni, belə bir nəticə çıxdı dediklərinizdən. Nədən narazısınız, Zaur bəy? Bilirsiniz, hər bir ölkənin xoşbəxtliyini müəyyən edən 3 əsas amil var. Bunlardan biri təhsildir, ikincisi səhiyyədir, üçüncüsü də idmandır. Bu 3 sahənin üçündə də Azərbaycan dövlət olaraq, cəmiyyət olaraq axsıyırıq. Birinci təhsildən başlamaq istəyirəm. Azərbaycan təhsilinin bugünkü vəziyyəti hər kəsə bəllidir. Yəni, bizim hər zaman deyirlər, öyünürlər, hökumət nümayəndələr, bizim yaxşı məktəblərimiz var. Amma onu inkişaf etdirən, beyin mərkəzlərini yaradan, insan kapitalının inkişafını istiqamətləndirən təhsil sistemi yoxdur. Statistikaya baxsaq, Azərbaycan gəncliyi öz təhsilinin gələcək müqəddəratını daha çox Avropa, Amerika universitetlərində oxumaqla görürlər. Bu artıq bir göz. Amma Azərbaycanın öz universitetlərində oxuyan yetəri qədər, yəni yerlər doludur, kifayət qədər gənclər var. Bəli, var. Amma bu təhsil sistemi, sovet sisteminin üzərində köklənib. Bilirsiniz, bax, məsələ bura. Yəni, daha çox nəzəriyyə üstünlük verilir. Praktikada... Tamamilə razı deyiləm, çünki Bologna sistemində hazırda Azərbaycan təhsili. Bəli, yəni, qanunvericilikdə razıyam, amma praktika olaraq, məsələn, bugün siz sorğu keçirsəniz tələbələr arasında, tələbələr adiyyatı ixtisaslarına uyğun fənlərlə təmin olunmurlar. Yəni, əlavə olaraq lazımsız fənlər, məsələn, deyək ki, iqtisadçının nəyinə lazım? Texnologiya fənni, deyək ki, mülkü aviasiya fənni. Yəni, yüklüyürlər tələbələr daha çox bunun üzərində. Bu da daha çox sovet sistemindən qalan bir irsdir, təhsil sistemidir. Biz təhsil sistemini modernləşdirmək... Təhsil zəif idi mi? Yəni, biz tam olaraq sovet sisteminin yaşımız imkan vermir ki, biz o sistemin tələbəlik dövrünü, yəni, belə deyək, ayrı deyək. Amma mən düşünmürəm ki, sovet sisteminin təhsil sistemi indikindən zəif idi. Yox, təbii, razıyam sizlə. Amma sovet sisteminin bir üstünlüyü var ki, davamlıq var. Yəni, insan, gənc, tələbə və tələbə məzun olduqdan sonra həmən əldə etdiyi bilikləri bu və ya digər formada praktikada həyata keçirilə bilər. Yəni, işlə təmin olunur dövlət tərəfindən. Amma indi isə, əlbəttə ki, işsizlik də Azərbaycanda tüğyan eləyir və əsas analoji problemlərdən biridir. Qayıdıram bayaq digər məsələyə, ikinci məsələ səhiyyə sistemi. Yəni, səhiyyə sistemi ilə bağlı, əlbəttə ki, bundan bağlı geniş danışmağa ehtiyac duyulur. Çünki hər birimizin yaxınları, qohumlarında xəstə olanlar olur və onlar klinikalara başvururlar və orada hansı hallarla, xoşa gəlməz hallarla qarşılaşdırlar. Ola bilər yüksək... Səslərini çıxarırlarmı? Yüksək məbləğ, bəli. Səslərini eşitirik mi? Səslərini çıxarırlarmı? Vətəndaşlar mı? Bəli. Vətəndaşlar səslərini çıxarırlar, etiraz eləyirlər. Harada? Varmı mətbuatda, cəmiyyətdə? Biz bunu görürük mü? Xeyr, bunu görmürük. İctimai nəqliyyatda görürük mü biz bunu? Biz bunu... Deyirsiniz ki, ictimai sorğu keçirik. Sorğu keçirik tutalım ki, insanlar nədən narazıdır? Sizcə o narazılıqları eşidə biləcək mi? İnsanlar xoşbəxtdirmi? Mən hesab edirəm ki, son devalvasiyadan sonra bu, bilirsiniz, indi insanlar yeni ildən təzə alıblar. İnsanlar evlərində olan rezervləri, ehtiyatları xərcləyiblər. Hələ bunun biraz istisidir devalvasiyalar, o qədər hiss eləmir. Yəni, yanvar ayının sonunda əmək haqları alınanda, büdcə təşkilatlarından maliyyələşən
şəxslər, müəllimlər, həkimlər və digər iaşı obyektlərində çalışan insanlar o pulun məbləği artıq növbəti ayın başına qədər ailənin təminat ehtiyaclarını ödəmədiyini halda görəndə artıq insanlar aqressivləşəcəklər və insanlar artıq onda danışmağa başlayacaq. Sadəcə insanlar danışırlar. Mən öz insanlarımızı küçümsəmənin də tərəfdarı deyiləm. Nəyə görə? İnsanlar əlbəttə ki, ola bilər ki, qorxu mühiti altında danışmasın. Amma son devalvasiyada sonra mən hesab edirəm ki, və son müşahidələrini göstərir ki... Qorxu mühiti var mı? Qorxu mühiti hələ də qalır. Demək, amma o ümumi bir xof var, atmosfer var, o dağılıb. Yəni, o ajitaj dağılıb. Artıq siz insanlar artıq anlamağa başlayıblar ki, bu qorxu mühiti altında uzun yaşamaq mümkün deyil. Və gələcək perspektivdə bunlar görülmək. Əvvəllər deyək ki, neft gəlirləri var idi, deyək ki, manatın məzənnəsini saxlamaq... İnsanlara yəni nə aidiyyatı? Yox. Belə götürdük. Yox, təbii, razıyam sizlə. Neft gəlirləri konkret qrup maraqlarına, klanlara xidmət edir. Amma o pulu saxlamaq da mümkün deyildi, sızırdı. İstənilən halda indi paket üsulu var idi, yəni müəssisələrdə işləyən insanlar. Artıq paket üsulu da ləğv olunub. Yəni, belə deyim, hökumət öz işçiləri arasında narazılıq yaranacaq. Əvvəl bu narazılıq yox idi. Var isə də dilə gətirilmirlər. Amma bu narazılıq artıq artan xəttimizə davam edəcək. Və biz bunu, bu prosesi yanvar ayının sonundan görəcəyik. Yəni, yanvar ayının sonunda? Ona görə ki... Yəni, narazılıq artıq devalvasiya baş verdi. Bəli. Əgər narazı olan kütlə narazıdırsa buna, cəmiyyət narazıdırsa buna, artıq səslərini çıxarmalı idi. Hər kəsən öz həyatını xoş, belə xürrəm sürür. Hətta xoşbəxtlər siyasında da belə dördüncüyük. Yəni, dövlət olaraq, ölkə olaraq dünyada dördüncüyük. Yəni, niyə səslərini, nədir aqressivləşdirən, niyə bu qədər, belə deyək də, cəmiyyət haqqında bu qədər pesimistsiz? Bilirsiniz, Kamran bəy, Azərbaycan kimi cəmiyyətlərdə, yəni avtoritar cəmiyyətlərdə, üsul idarəsində idarə olunan cəmiyyətlərdə insanların dilə gəlməsi üçün yeganə yol iqtisadi vəziyyətinin ağırlaşmasıdır. Yəni, bunu etiraf etməliyik. Biz istəsək də, istəməsək də. Zahir bəy, gəlin belə danışaq. Bu vaxta qədərdir, daim müxalifət yönümlü insanlar, müstəqil insanlar, ekspertlər, Azərbaycanda iqtisadiyyatın olmadığını bildirirdilər. Azərbaycanda iqtisadiyyatın neft üzərində qurulduğunu bildirirdilər. İqtisadi vəziyyət heç vaxt yaxşı olmayıb. İndi də bildiyimizə görə, sizin dediklərinizdən belə çıxır ki, yaxşı deyil. Biz bundan əvvəl niyə danışmırdılar və indi niyə güman edirik ki, danışacaqlar? Biz indi ictimai siyasi fəallar hər zaman əlimizdən gələn etmişik xalqı aktivləşdirək, xalq öz səsini desin. Görünür, xalq hələ ki, hesab eləyib ki... Xalq razıdır ki, demir. Ola bilsin müəyyəmən, amma alt şurada mən inanmıram. Sizə tam səmimi deyirəm. Bugün hətta dövlət orqanlarında işləyən mənim tanışlarım, dostlarım var ki, onlarla söhbətdə belə artıq görürsən ki, onlar danışmağa başlayırlar. Nəinki danışmağa, hətta bunu praktiki müstəviyyə keçirməyə də hazır olduqlarına bəyan edirlər. Mən ona görə deyirəm ki, bu ağırlaşan proses artıq insanları dilə gətirəcək. Azərbaycan kimi cəmiyyətlərdə bayaq qeyd etdiyim məsələyə qayıtmaq istəyirəm ki, insanları oyanmasının yeganə yolu iqtisadi vəziyyətin pisləşməsidir. Ümumiyyətlə, bugündən sonra kimsə düşünürsə ki, Azərbaycanda iqtisadi vəziyyət yaxşı olacaq, bu belə olmayacaq. Yəni, sadəlik olmaq lazım deyil. Reallıqlar bundan ibarətdir. Vəziyyət hər gün, həftə, ay, rüb ildən ilə çətinləşir. Məsələn, siz keçən ilə indiki vəziyyəti, ölkə iqtisadiyyatında olan vəziyyəti müqayisə etsək, əgər buna iqtisadiyyat demək olarsa, keçən il buna baxanda normal idi. Çünki manat bu qədər devalvasiya olunmamışdı. İnsanlar, belə deyim, daha narazı olsalar belə, məsələn, ümidlə yanaşırlar. Amma bugün o ümidlər yoxdur artıq. Neftin qiyməti durmadan aşağı düşür. Azərbaycanda qeyri-formal, qeyri-neft sektoru inkişaf etməyik. Yəni, adi bir sancaq belə istehsal etmək gücünə malik, o kapasitəsində malik olmayan bir dövlət bugün iqtisadi krizisə tab gətirmək gücündə deyil. Təsəvvürləyin, siz bayaq düz qeyd etdiniz ki... Heç istehsal etmirəm Azərbaycan. Edirik, amma yerli istehsal. Yəni, o... Prezident İlham Əliyev rayonlara səfər edir, orada zavodların, fabriklərin açılışında iştirak edir, qırmızı lentlər kəsir və onda zavodlar, fabriklər, o qədər pul yatırımları hara gedir? Yəni, yoxdurmu bunlar? Orada işləyənlər yoxdurmu? Daxili istehsal, ümumi daxili məhsulun faizində çox aşağıdır. Bizim əsas ümumi daxili məhsulun 80% qədəri neft gəlirlərindən, neft qaz gəlirlərindən formalaşır.
Yəni daxili istehsal deyəndə var müəyyən müəyyən müəssisələr var ki, açılışları olur regionlar. Amma biz gəlin gedək baxaq. O müəssisələrdə işləyənlər kimlərdir? O müəssisələrdə işləyənlər həmin müəssisə rəhbərlərinin, aidiyyatı olan qrupların yaxın qohum əqrabalarıdır. Onlara verilən əmək haqqlarına baxaq, xaricdən gələn mütəxəssislərə verilən əmək haqqlarına baxaq. Bir, ikinci məsələ. Axı bizim deyək lap deyək ki, təsəvvür edək ki, bizim yerli istehsal. Bizim yerli istehsal rəqabətdə davamlı deyil. Biz yerli istehsalı edək, onu kimə satacaq? Biz xaricə satmalıyıq ki, xaricdən ölkə valyuta axını gəlsin. Biz bunu edə biləcəyikmi? O vaxtda edə bilərdik ki, Azərbaycan Avropa Birliyi şərt bu çərçivəsində assosiativ sazişə imza atardı. Onda biz üstünlüklər qazana bilərdik. 500 milyonluq Avropa bazarına giriş əldə edə bilərdik. Bizim məhsullarımız Avropa bazarlarında satışa qoyulardı. Bəli, onda bizə valyuta axını gələ bilər. Və yaxud da digər bir məsələ isə Azərbaycan hakimiyyəti vaxtında Ümumdünya Ticarət Təşkilatına qoşulsaydı, yəni biz bu belə bir dərin iqtisadi böhranla üzləşmək. Biz iqtisadi böhran elə bir şeydir ki, iqtisadi böhran yanına biz iqtisadi böhran deməyəcəksiniz. Ay iqtisadi böhran, sən gözlə, biz zavodları, fabrikləri açaq, sonra sən gələrsən. Azərbaycan hökumətinə bütün ekspertlər illər boyu xəbərdarlıq etdi ki, neftdən asılılığı götürün. Ölkədə həqiqi olaraq real fabriklər. Mən fabrik demişdim, Şəki İpək Kombinatı. Bəli. Şəki İpək Kombinatı SSR-nin vaxtı ilə SSR-nin ipəyinin 25%-ni verən fabrik olub. Bəli. 15 minə yaxın da işçisi olub. Təsəvvür edirsiniz, bütün Şəki onun hesabına, yəni Şəki İpəyi də bütün dünyada məşhur idi. Bugün o fabrik işləmir, bir nəfər də olsa işləmir. Təsəvvür edirsiniz, son bir ilə qədər orada işləyirdi, indi mənim kələqayı istehsal olurdu. Mənim orada tanışlarım var ki, hansı işləyir. İndi o fabrik tamamilə bağlanıb. Siz təsəvvür edin, yəni ölkədə hansı yerli istehsaldan danışmaq olar? Və yerli istehsal etdiyi məhsul garantiya varmı ki, rəqabətə davamlı olacaq? Yəni, xaricə çıxardığın halda. Mən heç də düşünmürəm. Adi bir sancaq belə istehsal edir. İndi Azərsun Holding var, aydın məsələdir ki, bu da hakimiyyətə yaxın olan bir mərkəzdir. O da indi gündəlik tələbat malları istehsal edir. Hələ maraqlı bir məqamı deyim. Deməli, son iki gündə təsdiq olundu ki, sən demə bizim aldığımız hər birimizin gündəlik istifadə edilmiş körək, körəyin ununu yerli istehsalımızın sayəsində əldə eləmirik. Qazaxıstandan və Rusiyadan və Ukraynadan gələn un, bəli. Biz daha çox söhbət iqtisadiyyatın üzərində qurduq, amma mən istəyirdim ki, daha çox cəmiyyət və siyasət üzərində danışaq. Cəmiyyətdən danışıq, cəmiyyətin narazı olduğunu bildirirsiniz. Mən də sual verdim ki, cəmiyyət narazıdırsa, niyə səsini çıxarmır? Bəlkə cəmiyyət ona görə səsini çıxarmır ki, bilmirəm, razılaşacaqsınız ya razılaşmayacaqsınız bu hakimiyyətə, bu iqtidara və prezidentə alternativ görmürlər. Belə düşünür ki, cəmiyyət, bəlkə bu iqtidar, bu hakimiyyət, prezident İlham Əliyev getmiş olsa, bir başqası gəlsə, bizim vəziyyətimiz daha da pis olacaq. Əvvəl elə düşünə bilərik, razıyam, sizin dediklərinizdə həqiqət var. Yəni, bizim ictimai siyasi mühitdən də, yəni, tarixdən müəyyən səhvlər var ki, onun nəticəsində, əlbəttə ki, belə deyim, xalqa verilən vədlər özünü doğrultmadığına görə, xüsusilən siyasi partiyalara aiddir. Yəni, o bizim xalqda bir ümumistik var, bəli, amma indi vəziyyət başqadır. Yəni, iqtisadi cəhətdən insanlar artıq tükənirlər. Baxın, ölkədə siyasi partiyalar sıradan çıxarıldı. Birinci etap. İkinci mərhələ, azad media sıradan çıxarıldı. Üçüncü etap, vətəndaş cəmiyyəti sıradan çıxarıldı. Yəni, biz belə olan halda ölkədə bu vəziyyətlə, bu gedişatla xaos gözləyə bilərik. Dediklərinizlə bağlı, hər üçü ilə bağlı hakimiyyətin əks fikirləri var. Azərbaycanda siyasi partiyalar kifayət qədərdir. Çox sayılı partiyalara üzrə çox sayılı ölkə hesab olunuruq. Azərbaycanda azad media var, hər kəsən öz dediyini yaza bilir. Azərbaycanda üçüncü vətəndaş cəmiyyəti, yəni QHT-lərin sayda kifayət qədərdir və hətta bunların inkişafı üçün prezident yanında QHT şurası yaradılıb. Siz hökumətə bağlı olan nə varsa, hamısı özləri üçündür. Yəni, kimə nə isə təşkil edir? Deyək ki, QHT-lərə dövlət dəstəyi şurası, düzdür. Siz hökumət istəyir ki, əlində olan bütün resurslarına azad, müstəqil, mövqeyi olan insanları öz tərəfində çəksin. Bunu zaman-zaman görmüşük və bu proses indi də davam edir. Ola bilər ki, çox partiyalar var. Bir papqası biz o, bir özü olan adamlarla hesablasaq, əlbəttə ki, Azərbaycan partiyaların sayına görə dünyada rekord vurur. Bunun üstündə tamamilə razıyam.
Amma real işə... Bu mənim fikirlərim deyil, bu hakimiyyətin fikirləridir. Yox, təbii, yəni siz səslənirsiniz, yəni sizə xitabən deyirəm bunu. Ancaq reallığa gələndə isə ortada olan hər zaman 2-3 parti olub ki, sözünü deyən, onlar da hökumət yəni repressiv üsullarla zəiflətməyə nail olub. Sonra azad medianı, sonra da vətəndaş cəmiyyəti institutlarını. Bugün Azərbaycanın tanınmış simalarından, jurnalistlərindən biri Xədicə İsmail həbsdə yatır. Bu elə onu göstərir ki, Azərbaycan hakimiyyəti media münasibətinin göstəricisidir. Hələ mən İntiqam Əliyevi demirəm, Azərbaycanın hüququna, yəni mən hətta İntiqam bəyi Azərbaycan hüququnun ləyaqət simvolu adlandırırdım. Hələ digər dostlarımıza da aid edirəm dediyi məsələlər. Yəni, Anar Məmmətli, kifayət qədər dostlar, niyə onlar məhbəsdə yatırlar? Bugün Azərbaycanda hökumət dediyi çərçivədə inkişaf eləməlisənsə, etməyin bir yol var. Sən həddən ziyadə yaltaq olmalısan, qatığa qara deyirlərsə, qara deməyi bacarmalısan, nə olur olsun istənilən halda. Yəni, sənə hətta desələr qatıq ağdır, deməlisən yox. Biz o vaxtı ilə şahların dövrlərində olduğu kimi insanları inandırırlar ki, yəni, gündüz olduğu halda deyirlər ki, bu gecədə insanlar deyirlər, bəli, şah sağ olsun, bəli, gecədə düz deyirsiniz. Azərbaycanda indi həmin situasiyadır. Sözünü, haqqını deyən, müdafiə edən insanları hökumət repressiv addımlarla susturmağa cəhd edir. Amma mən sizə tam əmin edirəm ki, bu uzun müddət davam eləməyəcək. Son iqtisadi vəziyyət, əgər buna iqtisadiyyat demək olarsa, yenə deyirəm, biraz yəni, iqtisadiyyat sözünü təhqir eləmək istəmirəm. Devalvasiyadan sonra Azərbaycan hakimiyyəti, bilmirəm, bilərəkdən ya bilməyərəkdən ölkəni xaosa sürükləmiş oldu. Biz indiyənə qədər belə deyək ki, təbii ki, bir vətəndaş olaraq heç birimiz bunu istəməliyik. Amma artıq hökumət bu başqa alternativ qoymuyubsa, indi xalq durub özü sözünü deyəcək. İndiyənə qədər biz çalışdıq, vuruşduq, mübarizəm, yenə də mübarizəmiz davam edir. Biz insanları görünür, inandıra bilmədik, siz dediyiniz kimi. Bu sizin proqramınızdır ki, xalq çıxıb sözünü deyəcək, bunun işartları hətta görünmür belə. Bu, tufandan əvvəlki sakitliyə bənzəyir, Kamran bəy. Yəni, siz Azərbaycan hərdən biz xalq elə bir toplumdur ki, istənilən an biz xaos deyirik ki, o çoxda bir proses baş verilir. Xaos elə bir şey ki, onu heç kim idarə etmək iqtidarında olmayacaq. Bayaq dedim, yəni siyasi partiyalar yoxdur ki, idarə etsin, yəni o xaosun önləsin, vətəndaş cəmiyyəti institutları yoxdur, azad media yoxdur. Vətəndaş prosesi kimi idarə etməlidir? Hökumət də idarə edilmir. Hökumət idarə etsiydi, prosesin qarşısını alsaydı, vaxtı ilə iqtisadi islahatlar aparardı. İndi ki, bu hərdən o televiziyalara baxıram, düzdür, biraz hərdən baxıram, mən streslərimi şəxsən o yolla çıxarım, biraz gülürəm, streslərimi atıram, islahatlardan danışırlar. Bu islahat deyil, dırnaqarası islahatdır. Bu bizsiz nə? Hansı islahatlar nəzərdə tutursunuz? Yəni, hökumətin dilində desəm, yəni son zamanlar deyirlər kadr islahatları, son bir həftə ərzində yaman başlayıblar bu. Gömrük məntəqələrinin sanki liberallaşdırılması ilə bağlı. Əslində, bunların hamısı... Mediyada belə bir fikirlər var, gömrükdə monopoliyaların ləhvi ilə bağlı. Əslində, bu yalan informasiyadır. Faiz dərəcələrini qaldırırlar sadəcə. Ləhv olunacağı ilə bağlı bəzi, belə deyək də, nazirliklərin və yaxud da ki, dövlət komitələrinin birləşdirilməsi və yaxud ayrılması. Bununla bağlı mediyada müəyyən yazılar var. Siz deyirsiniz ki, bunlar islahat deyil. Bunlar islahat, siz nəyə bənzəyir? Təsəvvürün, bir neçə il bundan əvvəl Azərbaycan hökumətinə deyirlər ki, sel gələcək. Vaxtında bənd qurun bu selin qarşısında. Sel çox güclü sel gələcək. Azərbaycan hökumətində deyir ki, baxarıq, baxarıq. Və selin gəlməsində 3 gün qalmış Azərbaycan hökuməti ayılır, hansısa adımlar atmaqlar və başlayıb bənd tikməyə. Və sonra da məlum olur ki, bunların tikdiyi bəndlərdə yollara saldıqları asfaltlarının keyfiyyəti kimidir. Zarbə, indi belə çıxır ki, Azərbaycan hökumətində düşünən yoxdurmu? İdeologlar yoxdurmu? Onlar bunları proqnozlaşdırmırdılarmı? Bəlkə elə ən yaxşı vəziyyət bu vəziyyətdir Azərbaycan üçün. Kamran bəy, Azərbaycan hökumətinin daxilində kifayət qədər ləyaqətli, xalqını, millətini düşünən insanlar var. Amma çox təəssüf olsun ki, onlar ən üst səviyyədə qərar qəbul etmə prosesində outsiderlər, iştirakçı deyirlər. Onların o qərarların təsir etmək mexanizmləri sıfıra bərabər, bəlkə də sıfırın altındadır hətta. Ona görə də, mən izlə bilirəm ki, Azərbaycan hökumətində ağıllı adamların sözünə qulaq asıydılar, çoxdan asarlar. Ölkə bugünə gəlib çıxmaz. Və əlbəttə ki, mən bir Azərbaycan vətəndaşı olaraq çox narahatam. Hələ ictimai, siyasi fəal olaraq demirəm, vətəndaş olaraq. Çünki bu ölkənin axırı yoxdur. Yəni, ölkə məhv olur, gözümüzün qarşısında məhvlər və utanmaz-utanmazda çıxırlar üzümüzə yalandan
nə bilim, inkişaf nağıllarına bəs. Hər baxımdan, mənəvi baxımdan, psixoloji baxımdan. Nəyə nəzərdə tutursunuz, açıqlayın lütfən. Mən sizə deyim. Yəni ölkə bayaq səhiyyə məsələ. Artıq deyə bilərəm, tam cəmi ölkənin genofondunu məhv ediblər. Yəni baxın, onu biz, siz elə düşünürsünüz. Hətta Azərbaycan hökuməti ötən gün baş nazirin müavini Əli Əhmədov açıqlama verdi. O bildirdi ki, hətta Azərbaycan yeni dərmanlar istehsal etməyə hazırlaşır. Onda biz gedək yıxılaq elə. Əgər inkişaf etmirsə, yeni dərmanlar necə buraxılacaq? Necə yəni bu səhiyyənin inkişafı demək deyilmi? Kamran bəy, bu səhiyyənin inkişafı demək deyil. Azərbaycan bir sancaq istehsal etmək gündə qabiliyyətinə malik olmayan dövlətin istehsal etdiyi dərman hansı keyfiyyətdə olmalıdır. Onda belə ki, onda mən də başqa şey deyirəm ki, əgər Azərbaycan da həmin o dərmanlardan istehsal edəcəksə, Azərbaycanda zəhərlənmə, ölüm hallarının sayı daha çox çoxalacaq. Son zamanlar siz baxın, yeni ildə neçə nəfər ana doğuş zamanı övladı ilə bircə dünyasını dəyişir. Bu Azərbaycan səhiyyə sistemini göstərir. Hətta BMT-nin 2 il bundan əvvəl hesabatı var ki, Azərbaycan uşaq ölümlərinə görə dünyada 3 ölkədən biridir. Təsəvvür edirsinizmi? Biz ilk olaraq insan kapitalını inkişaf etdirmək, insana olan dəyəri, bax onu aşılamağı bacarmaq. Əgər nə vaxta qədər ki biz insan dəyərini heçə alırıq, biz yox daha doğrusu Azərbaycan hakimiyyəti, hökuməti, biz Azərbaycanda heç vaxt real inkişafa sahib olmayacaq. Biz inkişafa sahib olacaq hansı istiqamətlərdə, mən deyim sizə, yataqların sayı günbəgün artacaq, qatığa qara deyənlərin sayı durmadan günbəgün artacaq, amma mən sizə tam səmimi deyim ki, bu da uzun davam edəcək, davam etməyəcək. Və bu son olaraq bu maddədə elə o həmin o adamların təpəsində çatlayacaq. Belə bir xalq dilindən desək. Bilirsiniz, mən bunu bir dəfə demişəm və yenə deyirəm. Bu şalvar var da, şalvar. Şalvarın hansı cırılanda, yadınızda mən uşağıma yamaq vurursam. Azərbaycanda, təsəvvür, Azərbaycanda bir şalvar kimi. Yəni, şalvar o qədər cırılıb, indi yamaq vurublar. İndi şalvara yamaq vurmağa yer də yoxdur. Şalvar yamaq çoxdur. Şalvar dəyişdənməlidir. Yeni şalvar. Zahar bəy, vəziyyəti o qədər gərgin təsəvvür elədiniz ki, mən çıxış yolunu soruşmaq istəyirəm. Nə düşünürsünüz? Yəni, çıxış yolunu nə təklif edirsiniz? Mən sizə çıxış yolunu deyim. Əslində, Azərbaycan hökuməti bundan... Yeni şalvar mı almalıdır, yoxsa şalvarı yenidən yamamalıdır? Şalvarı yamamaq effekti verməyəcək, çünki artıq şalvar o qədər yamamaq ki, yamaq da qəbul eləmir. Azərbaycan hökuməti, mən gözləyərdim ki, devalvasiya olandan sonra Azərbaycan hökuməti ən azından yanacağın qiymətini aşağı salardı. Yəni, ən azından gündəlik tələbat mallarının qiymətinin baxalaşmaması üçün. Bu dövlət büdcəsində bir zərb olmazmı? Hətta zərbə olsaydı belə, zərbə olmazdı. Net fondundan transferlərini etmək olar, əgər xalqı düşünsəydilər belə. Yanacağın qiymətinin salınması mümkün olan, necə olur ki, Sokar Gürcistanda yanacağın qiymətini sala bilir? Ona görə ki, Gürcistanın qayda qanunları var, ona əmin olunur. Amma Azərbaycanda isə qayda qanunları merkantil maraqlar müəyyən edilir, hökumətin maraqları təmin edilir. Əgər Azərbaycan hakimiyyəti benzinin yanacağın qiymətini 5-ci qəpik salmağa cəsarət etmədisə, həqiqi islahatı getmədisə, mən qalan islahatların aparılmasını bunlardan gözləmirəm. Mən hətta deyərim ki... Yaxşı, islahat da yoxdur, bunu da qoyduq bir kənara. Bəs yaxşı nə? Nə təklif edirsiniz? Mənim təklif etməyim nə isə dəyişməyəcək. Çünki bu təkliflər, mən təşkilatçılığa yol vermək istəmirəm. Belə deyək, müxalifət yönlü partiyaların bir çoxu, bəziləri daha doğrusu fikri səsləndirirlər ki, hakimiyyətlə diyaloga getmək lazımdır və çıxış yolunu birgə aramaq lazımdır. Hətta hakimiyyət əvvəl-əvvəl, belə deyək, hakimiyyət nümayəndələri, hakim partiyanın üzvləri əvvəl-əvvəl mediada onların adından əsasız fikirlərini səsləndirilsə də, bugün biz oxuyuruq ki, tamam başqa fikirlər var, əgər təklifləri varsa buyursunlar, gətirsinlər, biz müzakirə edək deyə səslənirlər artıq. Hakimiyyət də sanki bir addım atmış oldu. Bəziləri təklif edirlər ki, etimad hökuməti yaradılmalıdır və hakimiyyətlə birgə, yəni ağlı başları yığıb, birgə oturub, həm də onlara kömək etmək lazımdır, tutalım ki, bu vəziyyətdən çıxmaq üçün. Kimlərsə deyir ki, biz bu məsuliyyəti hakimiyyətlə bölmək, bu düşdüyü, Azərbaycanın hazırda düşdüyü vəziyyətdə məsuliyyəti hakimiyyətlə bölmək fikrimiz yoxdur. Kimi isə çıxır deyir ki, söhbət siyasi partiyaların rəhbərlərindən gedir, liderlərindən gedir. Kimisə deyir ki, mən bu məsuliyyəti öz boynuma götürməyə hazıram. İndi, yəni, hansı olmalıdır? Siz nə təklif edirsiniz? Mən diyaloq məsələsində gəlim. Ümumiyyətlə,
Azərbaycan hökumətindən bugündən sonra hansısa dialoqun qəti əleyhinəyəm. Nəyə görə? İzah eləyim. İndiyənə qədər Azərbaycan hakimiyyəti çox dialoq təşkilərində vurulub və dialoqların da nəticəsi hər birimizə bəllidir. Dialoq, siz, dialoq xətirində olub hər zaman. Yəni, deyilənlər masa üzərində qalıb, icraatda heç biri əməl olunmuyor. Anladım. Bütün dialoqlardan sonra vəziyyət daha da qəlizləşib, gərginləşib. Avropa oyunlarından qabaq, deyək ki, bir qrup, hökumət müxalifət adlandığı adamlarla dialoq elədi. Ki, hətta həmən adamlar getdilər, Avropa oyunlarının açılışında iştirak elədilər. Gözləyirlər parlament seçdilər. Amma nəticə nə oldu? Yəni, mən şəxsən bunu bilirdim əvvəldən. Çünki Azərbaycan hökumətində bir kompleks var. Azərbaycan hökumətinin mahiyyətini cızmaq üçün velosiped kəşf etməyə ehtiyac yoxdur. Tamam, dialoq qoyduq bir kənara. Ehtimat hökuməti. Mən hesab edirəm ki, bəli, böhran masası yaradılmalıdır. Təcili şəkildə. Bütün qüvvələr birləşməlidir. İndi ola bilər, deyə bilərsiniz ki, axı, keçmişdə də birləşmələr olub, ayrılmalar olub. Amma səmimi ideya ətrafında birləşməli olmalıdır. Hər şey xalqın üzərində indeksləşməlidir. Yəni, lider olmaq üzərində, yəni davası üzərində yox, xalqın üzərində, problemləri üzərində, konkret problemləri üzərində köklənməlidir. Burada hakimiyyət iştirak etməlidir, hakimiyyət nümayəndələri. Mən hesab edirəm ki, ümumiyyətlə, Azərbaycan hökumətinin hansısa ümumiyyətlə prosesdə iştirakı xeyir gətirməyəcək. Çünki bunu zaman-zaman görmüşəm. Yaxşı, bunu tarix təcrübədən... Böhran masası. Böhran masası. Yəni bunu simbolik olaraq deyirəm. Anladıq. Təkliflərini, fikirlərini kimə çatdırmalıdır, kimə deməlidir? O özləri üçün oturub böhranı müzakirə edib ayrılacaqlarmı? Onların gəldiklərini... Mən hesab edirəm ki, bütün ictimai siyasi təşkilatlar təşkilatlanmaya güc verməlidirlər, təşkilatlanmalılar, nəyin bahalısına olursa olsun. Zatən o təklifləri əgər verməksiz, o əlavə vaxt istəyir. Bu təkliflər neçə illərdir ekspertlər tərəfindən, həm siyasi, həm iqtisadi ekspertlər tərəfindən təklif olunub. Hansına bir nə əmən olub? Bilirsiniz, hökumət özünün daxilində olan, bayaq qeyd etdiyimiz hansı ki, ağıllı başlı insanlardır, həqiqətən xalqının, millətinin mənafeyini düşünürlər, ölkənin bu günə gəlməsini proqnoza eləmişlər, qərar vermə prosesində iştirak etmirlər. Onlar dəfələrlə veriblər təklifləri. Hətta hökumət öz adamlarına belə qulaq asmır. Hələ qaldı bizə qulaq asın. Bunu niyə etiraf eləmək lazım? Yaxşı, mənim sualım açıq qalır onda. Onda bu böhran masası öz təkliflərini kimə verməlidir? Nə iş görməlidir? Necə iş görməlidir? Böhran masasının işi bütün ictimai siyasi təşkilatlarının bir yerdə olaraq xalqı düzgün, dəqiq informasiyanın çatdırılması, xalqı qarşıda bu vəziyyətlə nə gözləyir, bununla bağlı mənbaqla çatdırılması və üstəlik də bununla paralel olaraq təşkilatlanmaq və təşkilatlanmaq. Aktual deyilişi burada işini yekunlaşdırır. Sabah yenidən görüşmək ümidi ilə.